Narahat yuxularımda hələ də o şəhəri görürəm. Silent Hill. Mənə söz vermişdin ki, bir gün yenə ora aparacaqsan. Amma heç vaxt aparmadım. İndi isə orada təkəm. Bizim xüsusi yerimizdə səni gözləyirəm. Sənin gəlib məni görməyini gözləyirəm. Amma hələ də gəlmirsən. Məncə gözləməyə davam edirəm. Ağrı və tənhalıq içində. Bilirəm, sənə dəhşətli bir şey etdim. Elə bir şey ki, heç vaxt məni bağışlamayacaqsan. Kaş dəyişə biləydim bunu. Amma bacarmıram. Burada uzanıb səni gözləyərkən özümü o qədər çarəsiz, o qədər çirkin hiss edirəm ki, hər gün tavandakı çatlara baxıb yalnız bir şey düşünürəm. Həyatın nə qədər ədalətsiz olduğunu. Bugünə kim gəldi? Dedi ki, qısa müddətli evə gedə bilərəm. Yox, sağaldığıma görə deyil. Sadəcə ola bilsin, bu mənim son şansımdır. Nə demək istədiyimi yaxşı bilirsən. Hər halda evə qayıtmağıma şadam. Sənin üçün o qədər darıxmışam ki. Amma qorxuram, James. Qorxuram ki, bəlkə də mənim evə gəlməyimi istəmirsən. Yanıma gələndə sənin üçün nə qədər çətin olduğunu görürəm. Bilmirəm, məndən nifrət edirsən. Yazığım gəlir, yoxsa sadəcə iyrəndirirəm. Bütün bunlar üçün bağışla. Öləcəyimi ilk dəfə biləndə qəbul eləmək istəmirdim. Həmişə əsəbi idim, hər kəsə, amma ən çox sənə, ən çox sevdiyim adama acıqlanırdım. Əgər məndən nifrət etsən, səni başa düşərəm. Amma bunu bil, James, səni həmişə sevəcəm. Həyatımız belə bitməli olsa da, yenə də sənin olan heç nəyi dəyişməzdim. Birlikdə o qədər gözəl illərimiz olub ki. Nəysə. Məktub çox uzandı. Ona görə də sağollaşıram. Tibb bacısına demişəm ki, mən öləndən sonra bunu sənə versin. Deməli, bunu oxursansa, mən artıq həyatda yoxam. Sənə mən unutma deyə bilmərəm. Amma unutacağımı düşünmək ürəyimi parçalayır. Son illər xəstə olduğum üçün sən etdiklərimə görə çox peşmanam. Sən mənə o qədər şey verdin. Amma mən sənə heç nə qaytara bilmədim. Ona görə də istəyirəm ki, bundan sonra özün üçün yaşayasan. Sənin üçün nə yaxşıdırsa, onu edəsən. James, sən məni xoşbəxt etdin.